İrandan, Türkiye'den ve Derbent'ten de bura çoklu sayda zəvvararımız, ziyaretçilerimiz gelir. Azərbaycanda xeyli sayda müqəddəs ziyaretçah var. Beyləqan rayon mərkəzindən təxminən 3-4 kilometr məsafədə Şəfəq bələdiyyəsinin ərazisində yerləşən Cərciz Peyğəmbər ziyarətgahı hər gün yüzlərlə insanın ziyarət etdiyi müqəddəs bir ocaqdır. Bu sözləri ziyarətgahın dini işlər üzrə baş nəzarətçisi Məhəmməd Sadıqov dedi. Onun sözlərinə görə Cərciz adı özlüyündə Peyğəmbərin həyatına işarədir ki, Fars dilindən tərcümədə çahar cür 4 dəfə ölüb dirilən deməkdir. Hz. Cərciz Peyğəmbər İsa Peyğəmbərdən sonra gəlmiş Peyğəmbərlərdən biridir. Milad təqvimlə 315-ci ildə Yunanistanda doğulduğu haqqında məlumatımız var ki, bu Peyğəmbər tacir ailəsində doğulub, Yunanistandan gəlir İraqın Mosul əyalətinə və bu ərazilər də o Mosul əyalətinin üzərində olduğuna görə burada təkallahlıq dinini yayır. Mosulda, Dərbənddə və Beyləqanda Peyğəmbərli gelir. 371-ci ildə bura gəlir çıxır və 21 il müddətində Beyləqanda yaşayır və burada təbliğ edir. Dini işlər üzrə baş nəzarətçi onu da bildirdi ki, bizə çatan məlumatlara görə Cərciz Peyğəmbər 371-ci ildə 77 yaşında hal-hazırki ziyarətgahın yerindəki quyda şəhadətə yetirildi və burada bastırıldı. Üçüncü xəlifə İmam Əli əleyhissalamın dövründə Azərbaycanda İslam dini yayıldıqdan sonra onun göstərişi ilə Cərciz Peyğəmbərin qəbri aşar edilərək ziyarətgaha uyğun şəkildə düzəldildi. Həmin dövrdən etibarən bura müqəddəs ziyarətgaha çevrildi. Lakin 221-222-ci illərdə Monqolların hücumu zamanı Beyləqan şəhəri ilə bərabər ziyarətgah da dağıdıldı. Ən sonuncu 1899-cu ildə bu bina tikilməyə başlayır. Hacı Qulunun rəhmətli mərhum Hacı Qulunun başçılığı ilə bütün tərəkəmə cəmaatının köməkliyi ilə bu bina tikilir və deyilənə görə 1904-1905-ci ildən bəri istifadədədir. Bu gün də ziyarətgaha Azərbaycanın müxtəlif yerlərindən ziyarətə gələn insanlar var. Nəvəm ağır idi. Ondan nə qədər ona qurban dedik. Nəticəsi yaxşı oldu. Gəldik. O niyyətimiz yaxşı olduğuna görə, hasil olduğuna görə gəldik. Peyğəmbəri. Beyləqan rayonundan özümdən ziyarətə gəlmişik. Cərciz Peyğəmbərin ziyarətinə gəlmişik. Qurban kəsməyə gəlmişik. Ziyarətgahın yaxınlığında qurbanlıq qoyun satılırdı. 110 manatdan tutmuş 160 manata kimi var. Təxmini 110 manata neçə kilo olur qoyunu verir? 110 manata verdiyim 11 kilo. Sizə də bu qurbanlığa kəsildiyinə görə güzəşt var qiymətlərdə? Var. Elə bil ki, yekə heyvan əti 8 manata düşürür. 16, 17, 18 kilo olur. Amma o balaca heyvan əti 9.50-yə, 9.60-yə belə düşür. Bugün neçə qurbanlıq qoyun satmışsınız? 10 dənə satmış. Arzularınız için ziyaretleriniz kabul olsun. Əbülfəz Zeynallı, Azərlife, Beyləqan.